Ezlerim, bu mektubu daha çok kimyanı sevmeyen şagirdlerime kömək məqsədiyle yazıram. Ve size sualım var. Bəs hayatı necə? Onu da sevmirsiniz? Hayatımızın her tarafı kimyadır ki. Elə bədənimizin özü bir müstəqil kimya zavodudur. Gəlin bu fəndə münasibəti dəyişdirməyin yollarını sizə xatırladım. 1. Kimya elmdir, deməli onda bir sistem var. Sistemdə isə hissələr bir-biri ilə sıx əlaqədə olur. Əgər hər hansı hissəni başa düşmürsünüzsə, geri qayıdıb əvvəlki bəhsləri yenidən oxumaq lazımdır. Əsəbləşmədən, bu işi vaxt itkisi hesab etmədən, buna öyrənmənin vacib bir hissəsi kimi baxaraq. Bu qaydaya əməl etsəniz, əmin olun ki, belə geri qayıtmaların sayı gündən günə azalacaq. Anlama əmsalınız isə artacaq. 2. Bugün kimya dörd bir tərəfinizdədir. Kitabda yazılanları ətrafda görməyi öyrənin. Kimyəvi çevrilmələri görməyə yaxşı müşahidə bacarığı kömək edir. Müşahidə bacarığının sehrinə vurulmaq üçünsə, Sherlock Holmes'un maceraları, başsız atlı kimi romanları oxumaq kifayətdir. Başlamaq üçün kifayətdir. Sonra əliniz sizdən xəbərsiz kitaba uzanacaq. 3. Bütün kimyaçıların bir universal sorğu vərəqi var. Siz buna şpargalka deyə bilərsiniz. O da Mendeleyev cədvəli. Bu cədvəli əzbərləmək lazım deyil. Ondan mütəmadi istifadə sizə imkan verəcək ki, lazım informasiya yadınızda qalsın. 4. Kimyanın dili, formullar, reaksiya təhlükləridir ki, bunun da əsasında riyaziyyat durur. Fizika müəlliminiz kimi mən də sizə riyaziyyatla dostlaşmağı məsləhət görürəm. Fizikada dostunuz olmalıdır. Belə baxanda, kimya elmi fiziki qanunlar üzərində qurulub. 5. Sonuncu məsləhətim səliqə-səhmanla bağlıdır. Kimyanı rahat öyrənmək üçün beynimizdə səliqəli rəflər qurmalıyıq. Məsələn, maddələr rəfinə bunları yığacaq. Maddənin formulu, yəni nədən ibarətdir, strukturu, yəni necə qurulub, fiziki xassələri, kimyəvi xassələri, alınma yolları, praktik istifadəsi, yəni nəyə lazımdır. Deyirlər, kimya elm kimi 18-ci əsrdə yaransa da, bəşər övladı binayı qədimdən kimyagər olub. Onun ilk kimyəvi təcrübələrindən biri də çiğ əti bişirib yemək olub. Həm də deyirlər ki, insanın ağıllanması da bundan sonra başlayır. Mən buna inanıram. Çünki dünyanın atom molekulyar mənzərəsini göstərən kimya insanın abstrakt, yəni mücərrəd təfəkkürünü olmazın dərəcədə inkişaf etdirir. Görüşənə dək, sizin kimya müəlliminiz.